Niyə ehtiyac yoxdur? Böyük ehtiyac var. Cəmaatın yaşayışından deputatların xəbəri yoxdur yağın ki. Yuxarı təbəqə, aşağı təbəqədən xəbəri yoxdur. Fəhlələr, cəmaat acından nə gündədir? Niyə yoxdur? Böyük ehtiyac var. Uşağa indi lazımdır pul. Məktəb pulla, kitab pulla. Nətər yan uşağa uşaq pulu lazım deyir. Lazımdır öz Allah yekəsindən. Deyirsə, o böyük səhv eləyir. Razı deyiləm. Çünki hazır yiyənlər əlbəttə ki, elə biləcək ehtiyac yoxdur. Bir dəqiqə, uşaqlara uşaqlı verilmək mütləq vacibdir. Çünki bunun hələ bir dənə birinci sinifə getmək üçün məktəbə 150-200 manat pul lazımdır. İndiki o 150-200 manat hələ bunun dəftəri, bəs bunun paltarı, evdə yeməyi. Bu düzgün fikirdir, deputatımızın. Dövlətin nəyə imkanı var uşaq bunu da versin də, Sovet hökuməti verirdi. Hər bir ölkədə də deyir, verirlər. Bizimki də versin də. Yox, yox, mən razı deyiləm bundan. Uşaq bunu lazımdır, vermək lazımdır. Onun indi varı varıdır, dövləti var, bilmirəm nəyi var. Adamlar var ki, uşağı yaxşı yedirdə bilmir. Uşaq yaxşı qidalanmır. Hal-hazırda uşaq bununla ehtiyacım var. Yəni ki, ehtiyac uzvatından mən müsahibə verdim. İmkan varsa, yəni ki, mənə uşaq pulu ilə təmin eləsinlər. Mən Azərbaycan vətəndaşı olaraq Cabbarov Ramiz Rəhimov. Mən ehtiyacım var, az təminatlı ailələrdən biriyəm. Keçmişdə də verirdilər, çoxu sosial yardım ala bilmir. Uşaq pulunə ehtiyacları var. Bizə də artmazdı da, hansı evə götürür, 2 dənədən artıq uşaq yoxdur. Qabaqlar amma olurdu 10 dənə, 8 dənə uşaq. Mən yəqin ki, razı deyiləm. Pul versək uşaq üçün daha yaxşıdır. Məktəbə gedən, məktəbli uşaqlara lazımdır. Elə ailə var ki, 2-3 uşağı var, onun çətinlikdir. Onu verməyi, uşaq pulu verməyi yaxşıdır. Uşaq puluna ehtiyac var. Ona görə ki, uşaq nə qədər olması, uşaqlar yaxşı dolanırlar. Deputatın, zadın, pensionerin pensiyasına götürməzlər.